dinləyicilər, hər birinizi xoş gördük. Gününüz xeyirli, uğurlu olsun. Bugün mən sizlər üçün lobya şorbası hazırlayacağım. Bunun üçün lobyanı 1 saat qoymuşdum, islağa artıq qoydum, bişsin quru lobyanı. Quru ət hazırlayacağım. Quru ət. Bir də ki, bağırsaq dolması. Çox ləzzətli olur. İndi lobyalar bişsin, biz ətimizi doğrayaq. Baxın, mən bu boyda qurudulmuş bağırsaq dolması götürmüşəm. Bu boyda da quru ət. Sizə az gəlməsin. Bu quruyub, həcmi azalıb. Əslində, burada bir xeyli ət var. Ətə də fikir verdisə, baxın, yağlı hissəsini götürmüşəm mən. Çünki biz bu lobya şorbasında yağdan istifadə etməyəcəyik. Bunları da qurudarkən əzizlər, mən sizinlə paylaşmışdım, əgər yadınızdadırsa. İndi doğrayaq bunları. Çox xırda da eləmirik, içini göstərmək istəyirəm. Çox dadlıdığını yeməniz lazımdır ki, ləzzətini görəsiniz. Mən bu qayda ilə doğrayım. Mən artıq ətləri doğradım. İndi bunları biraz soyuq su ilə yuyacağım. Üstünə su alıb qoyacağım ki, bişsin. Üstünə azacıq kəf çıxacaq. Kəfini də yığmaq lazımdır. Çox çıxmır, çox az miqdarda. Qalan prosesləri sizinlə paylaşaram. İndi, əzizlərim, baxın, 2 baş soğan götürmüşəm. Bizim bu yeməyimizə 2 baş soğan gedəcək. Mən onu əlimdəcə xırda-xırda doğrayacağım. Bu qayda ilə. Çox xırda almır bu cür doğradıqda. Soğanları doğrayan arada sizə bir məlumatı da verim ki, mən lobyanı axşamdan, çoxları axşamdan islağa qoyur. Axşamdan islağa qoymadım. Ona görə ki, mən lobyanı bildiyim yerdən alıram. Dərmansız lobyada çox tez hazır olur. Ona görə də bir saat islağa qoymam bəs eləyir. Bir də bəziləri lobyanı bişirərkən suyunu atmırlar. Mütləq suyunu atmaq lazımdır. Çünki acı tamı çıxmalıdır. Çox qaynadıb yox, ilk qaynağı çıxdı, suyunu dəyişmək lazımdır. Süzüb təzədən üstünə soyuq su alırıq. Mütləq lobyanın üstünə soyuq su almanız lazımdır ki, lobyanın qazı çıxsın. Soyuq su buna çox kömək edir. Bu soğanları da qovurmayacaq. Sadəcə proses müddətində görəcəksiniz. Ətin kəfini alan kimi ətin üstünə əlavə edəcəm. Çox ləzzətli alınacaq. Bunu tövsiyə edirəm ki, mütləq quru ətlə bişirilmiş lobya şorbasını yiyin. Onda ləzzətini görəcəksiniz. Kəf çıxıb olduqca az. Çox az kəf çıxıb. İndi mən bu kəfləri yığıram. 5 dəqiqədə qaynayacaq. Sonra doğradığım soğanları bura əlavə edəcəm. Bu ətlərimiz 5 dəqiqədə qaynadı. İndi mən doğradığım 2 baş soğanı bura əlavə edirəm. Bir də soğanla bişəcək. Bir qədər də bişdikdən sonra lobya ilə həmin bu ət soğan qarışığını bir-birinə əlavə edəcəm. Artıq biz ətlə soğan qarışığını lobya şorbasının üzərinə əlavə edirik. Baxın, bu lobya şorbasının qaynama prosesi eyni ilə pitidə olduğu qədər uzun müddət çəkəcək. Çünki vam ateşdə çox gözəl alınacaq, çəkdikcə, bişdikcə prosesi sizə göstərməyə çalışacağım. Fərqli bir zad olacaq. İndi bu qaynamağa başlayandan sonra indi quru ateşdədir. Qazın xodunu alacağım. Çox qısıq ateşdə, yenə deyirəm, necə
Pitini hazırlayırıq vam ateşdə, eyni qaydada. Biraz tuz əlavə edirik lobya şorbamıza. Çox az əlavə edirəm, əzəldə etmədim. Ona görə ki, biz bu əti qurudarkən, dolmanı qurudarkən, ora duz istiot əlavə edirik. Baxın, rəngi necə dönüb. Artıq 2 saatdır qaynayır. Soğanlar əriyib bitir içində. Dolmalar, quru əti. Amma yetərli deyil. Hələ vam ateşdə 1 saatda mən bunu qaynadacağım. Mənim lobya şorbam artıq hazırdır. 3 saat yarıma qədər qaynadı. İndi xam ətləri, barsaq dolmaları hamısı çox yaxşı bişib. Boş qabımıza çəkirik. Həm quru ətini, həm bağırsaq dolmasını, yəni qış aylarında çox əvəz edilməz bir yeməkdir bunu. Yesəniz, özünüz də mənimlə razılaşacaqsınız. Baxın, mütləq bu lobya şorbasının yanında baş soğan yeyilməlidir. İstəsəniz, baxın, əzizlərim, lobyasını biz belə əzirik, çünki bişib elə qaşıq dəyməmiş çəngəllə və yaxud qaşıqla əzə bilərsiniz. Yanında baş soğan. Çörəkdəki, bilirsiniz, çörək mən özüm hazırlayıram. Paylaşmışdım sizinlə çörəyi bişirərkən. Baxın, bu qayda ilə mayası az bir çörək. Bax, bu lobya şorbasının ortasına belə qoyursunuz, pitidə olduğu kimi. Çox ləzzətli olur, çox doyumlu olur. Həm qidalıq dəyəri çox yüksəkdir, sizi soyuqdan qoruyacaq. Mən bura istiot əlavə eləmədim, çünki bağırsağı ətinə hazırlayarkən bura istiot vurmuşdum. Amma siz çox sevirsinizsə, yenə də əlavə edə bilərsiniz. Bu qədər. Əgər mənim hazırladığım bu lobya şorbasını bəyəndinizsə, əzizlərim, kanalıma abunə olun, videolarımı bəyənin, rəylərinizi yazın, hər birinizin dəstəyini gözləyirəm. Gələn videolarda görüşmək ümidi ilə, Allahın izni ilə.